kanalımıza müraciət edən bir qrup şəhid atası problemlə üzləşdiyini bildiriblər. Şəhid Zahid Zahidlinin atası Zahirov Ağalın bildirdiyinə görə, prezidentin göstərişinə görə yardımlı icra başçısı onlara kiçik torpaq sahəsi verib. Elə bütün problem də bundan sonra başlayıb. Belə ki, rayon sakini Qeybov Akif şəhid valideynlərə dəstək olmadansa, onları məhkəməyə verərək əvvəllər müqavilə ilə ona məxsus olan torpağı yenidən geri almaq istəyir. Şəhid atası kanalımız vasitəsilə adiyyatı qurumlara müraciət edib. Qeyd edək ki, qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazır. Sadıqov Əsədullah Məhərrəm oğlu, yardım rolunun Gürzümbü kənd sakini, müəllim. Dələli şəhid atasıdır bu Kərbalayı Azad. Yəni, bura boş bir sahəydi. Yazıya gələr kimsə, yazıya gələr. Buraya, mən bilən, musiqi məktəbi olur keçmişdə. Ora söküldü, şəhidlər xiyaban əvvəli vardı, musiqi məktəbi vardı. Keçdi, başqa yerə getdi. Və də müraciət olundu. Dövlətimizin, yəni rəhbər, prezident aparatı tərəfindən, yardım rolunun icra hakimiyyəti tərəfindən bu yerdən, yəni 200 kvadrat metr bax şəhid atasına bu yerdən verilir. Bu da başlayıb, Sənan Cami var, əlində sənədləri var, özü danışanda göstərəcək. Yəni bu kişinin ona ehtiyacı yoxdur maddi cəhətdən. Ancaq gör burada neçə insanlar, o kasıb insanlar burada çörək qazanıb evinə aparacaqlar. Yardım üçün. Həm gözəlliyinə görə rayonun mərkəzində gözəl bir tərtibatda bir bina tikilib, həm də burada iş, yəni prezidentimiz nə deyir? Yer bekar olmasın, kimsə bacarırsa iş adamları əlindən gələn iş eləyir. Ancaq buna mane olan qüvvələr. Kimsə bu yaxınlarda peyda olur, deyir mənim dədəmim, biri deyir dədəmimdir, yüz deyirəm, biri deyir nənəmimdir. Əgər... O barədə biraz məlumat verin də, problem barədə. Problem odur ki, mən şəhid atası Zahirov Azad Şükürovlu, Zahid Zahirlinin atasıyam. Prezidentimizin son fərmanində 4 dənə medal alıb Zahid Zahirli, bir dənə də rəşadət ördünü, 3-cü dərəcəli rəşadət ördünü, axırıncı fərmanı əsasən. Biz dövləti həmişə dəstəkləmişik prezidentimizi, həmişə onun arxasındayıq. Ancaq bəzi məsələlər vardı, bəzi, mən bu elə adamlara tamahkir insanlar deyəm. Rayonda o adam hamı bilir ki, o bir kasıb adam idi, odun daşımayla, satmaqla məşğul olan adam idi. Qeybov Akif, o hansı məqsədlə bu var dövlətə sahib olub, çoxluca il ərzində 5 dənə MMC-lər adın dəyişədi, bir dənə MMC-si var, amma adı dəyişə-dəyişə, vergidən yayınır bu adam. Buna dövlət qurumları göz yumur, xahiş eləyəm, onun işləri araşdırılsın. Xarici dövlətlərə... O fəaliyyət sahəsi nədir bəs? Fəaliyyət sahəsi tikinti ilə məşğuldur. İndi bu saat Nefçalada gömüş ferması var. Yəni buradan taladığı əmlakim Nefçalada. Bilərsiniz, YouTube kanallarında, televiziya kanallarında onun haqqında məlumat verildi. Nefçala icra başçısının tutulması, keçmiş başçısı tutulan vaxtı o rüşvət verən kimdə yaxalandı o. Nəyə görə rüşvət alanı tutdular, bunu bıraxdılar. Bunun məqsədi nədir? Bu təzik göstərir. Bəs rayonda kimdir onun adamı ki, ona dəstək olur? Onun rayondan heç kim dəstək olur. Ancaq o harasa məhkəməyə müraciət edib, məndə o qərarın surəti var. Həmin qərar bu daha. Əli Bayramlı apelyasiya məhkəməsini şikayət edib, oradan qərar çıxardıblar. Şirvan İnzibati Məhkəməsi, mənim işimin dayandırılması. Səbəb nə göstərirlər? Səbəb göstərir, icra hakimi güya qeyri-qanunu verib bu torpağı. Bu torpağı 2014-cü ildə onun atasına icarəyə verilibdir. İcarə müddəti belədir ki, 3 il müddətinə tikinti aparılmayıbsa, o ləğv olunur. O da həmin vaxtlarda tikinti aparılmayıb burada. 7 il üstündə keçməyinə baxmayaraq, mən prezidentə müraciət etdikdən sonra müraciətimə əsasən icra başçısına sənədlər göndərilmişdi. İcra başçısı da bu sahədə mənə 2 sot torpaq ayırmışdı. Mən də həmin sənədlər məndə vardı. Bu sənədləri icra başçısı Ayaz Əskərovun qolu, bu da Mahir Mirzəyevin qolu. İqtisad icra Mahir qolu. 11 noyabrda, 1-ci sərəncamı 01 sentyabrda olubdu. 130 kvadrat verilmişdi burdan. Yenə də həmin Akif
mane törətdiyinə görə. Hansı şəkildə mane törədir sizə? Mane törədir, gedir başqa yerə şikayət eləyir, mənim burada torpağım vardı. Onun atasının adına 400 kvadrat metr olubdu. 400 kvadrat metrdə buranı sonradan ölçüblər, biçiblər, Kardinal şöbəsindən Bakıdan nümayəndə gəlib ölçübdü. 530 kvadrat metr olub bu ərazi. Həmin bu ərazidən də mənə 200 kvadrat. Bir şey soruşum. Ola bilər ki, onun icra başçısına problemi var. Yok, o verdiyinə görə sizə problem yaradır. Yoxsa icra başçısı gözəl bir insandır. Yox, o həmin vətən insanın onunla problemi var bəlkə. Onunla heç yox. O gedib Neftçalada indi işləyir. Gömüş verması var orada. Bəli. O rüşvət xor insanlarla əlaqəyə girir, rüşvət verir, belə şeylər. Və məhkəmə qərar çıxardı işin dayandırılması ilə. Mən də siz də dayandırmısınız yəqin ki, yoxsa? Bəli. Bax budur, dayandırmışam. İşi dayandırmışam. Dayandırmışam. Qutarmışdı və gəl dayandırmasaydım. Bunu dayandırmasaydım ki, qutarmışdım. Mənim də kiçik dükanım vardı, dükanı da göstərəcəyəm. O dükan da arendadır. İcarə veririk də. İcarəçi də kimdir? Şəhid övladı. 90-cı ildə polis serjantı şəhid olmuşdu. Onun övladları bizim gözümüzün qabağında böyüyüb. İndi o binanı tikmişdi. İcarəyə vermişdi. İndi deyir, ağsaqqal, mənim özümə də ehtiyacdır. Mən də işləmirəm, dükan açmaq istəyirəm. Mən yanvarın axırına çıxmağımı məsləhət bildim. Mən də dedim, bəli, bizim şəhid ailələrinə böyük hörmətimiz var. Əsasən də şəhid uşaqlarına böyük hörmətimiz var. Mən onun sözünə görə, yəni o xahişin yerinə yetirir. Mən də xahiş elədim icra hakimini. İcra hakimi də çox gözəl. Burada mənə 200 kvadrat metr sahə ayırdı. Bu da mənim sənədim. Və indi bu məhkəməyə verilib ki, mən yanvarın axırına bunu qutarmalıyam ki, dükkanı boşaldım, həmin şəhid övladına verim, o da özü üçün biznes qursun. Amma indi Akif kimi rüşvət xorlar, imkan vermir, məhkəməyə verir, ora bura çağırır. Məhkəmədə də nümayəndə getmişdi icra hakimindən, orada səsləndirməyib ki, bu şəhid atasına verilib. Kanallarda görürsən icra başçısı haqqında, yazırlar ki, Akifin adamları yazdırır. İcra hakimi çox gözəl insandır, şəhidlərə həmişə diqqət yetirəndir. Bu şəhid ataları hamısı bilir. Bu şəhidlərin bütününün mərasimində iştirak edir və qəbulunda oluruq. Çox gözəl bizi dinləyir. Nə problemlərimiz var, həll edir. Ancaq Akifin bu cür hərəkəti bizi narahat edir. Bu ömür işimizi görür. Bu burada indi 4 dənə, 5 dənə fəhlə işlərdir. Bu evinə çörək aparar da. Bilirsiniz, yardım rayonu kasıb rayondur. Ancaq heç olmasa iş görən adamlara dəstək olmaqdan özü qaçıb buradan gedib Neftçalada gömüş verməsi saxlayır. Amma yardımda bilmir əmisi uşaqları çörək üçün gəzir. İş üçün gəzir. Bax buna bizim kimi iş görən insanlara köməklik eləməkdən halbuki bizi qoymur ki iş görək. Pilakanlar. Bura kimi 200 kvadrat götürür. Bak bura. Koordinat vurulub. Bütün sənədlər hazırdadır. Buradan bu tərəfə. Bak ki, bura necə ora zibilli idi. Bak ora bak. Zibilli idi burada. Bura Heydər Əliyev prospekti. Biz vicdanımıza sığışmış ki, Heydər Əliyev prospekti belə zibilli olsun. Bak, görürsən. 100, deməli buradan Əl Kömək şəhid atasına 200 kvadrat yer verilib. Bir də öbürü şəhidə də 130 kvadrat. Demək idrə başçısı şəhid ailələrinə kömək məqsədilə burada. Kömək məqsədilə həmin bu ərazini verib. Sağ olsun. Bax bu da görürsən. İndi bunlar da işə başlayanda o zibilliklər təmizlənəcək. Necə mən təmizləmişəm? Bəs eyni problem onlar üçün yoxdur ki? Onlar üçün də yazıb veribdir. Onlar üçün də onlar hələ tikintiyə başlamayıb ki. Onlar da başlayanda, onların hələ mənim əvvəldən mənə verilibdir, mən işə başlamışam. Amma onların hələ sənədləri hazırlanırdı. Sənədləri onlar da başlayanda, onlar üçün də həmən problemdir. Onu xahiş edir. Məhkəmənin bax gözünün qabağında bu boyda bina tikilirsə, bax məhkəmə, bu boyda bina tikilirsə, bunu rayon ictimaiyyəti hamısı bilir. Bir dənə adamın narazılığı yox. Ancaq Teybov Akif atasının adını götürmüşdüm bunu icariyə. Tikirdin. 2017-ci ildə bu qərar ləğv olunub. Bu boş sahədir. Boş sahədə də mənə icra başçısı bunu sərəncamı ilə verir.